Mənim hesabıma sən orada oturursan, ha, he. Pulları yığıb altına mən lotuyam deməklə deyil, qılıncını kəsib bu milləti qırası deyilsən sən. Amma mənim bütün insanlara təvəkkəm budur. Qazi ailələrini, xüsusən şahid ailələrini. Amma biz dünən qələbə çalmış, bugünkü qələbəmizi biz şirinliklə yeyənmədik. O saat ortalığa nə çıxdı? Bu benzini bahalaşdırmaq, suyu bahalaşdırmaq. Ha, bu suyu dədə mi qazanıb? Nə ilə alırsınız bu? Destillər su mu alırsınız? Bunu çəkməkdir də, bir çəkdin qutardı da. Bəli. Ayıpdır bunlar. Mən xahiş edirəm prezidentdən. Bizim içimizdə olan düşmənlər, o xarici düşmənlərdən çox pisdir. Bunları yerində oturtmaq lazımdır hamısını. Çox xahiş edirəm. İçərimizdə olan düşmənlər, Ruslar işləyən düşmənlər. Xahiş edirəm, oturdulmalıdır hamısı öz yerində. Bəziləri deyir ki, burada nə bilim, nə düzəldir?